Azərbaycanda akreditə olunmuş diplomatlar ölkənin işğaldan azad edilmiş ərazilərinə səfər ediblər. 20-si səfir olmaqla 60-dan çox diplomat regionda aparılan tikinti bərpa işləri ilə ətraflı tanış olub. Diplomatları prezidentin köməkçisi Hikmət Hacıyev müşahidə edib. Azərbaycan Respublikasının əraziləri işğaldan azad olunandan sonra, yəni 2020-ci ildən etibarən mütəmadi əsasda diplomatik korpusun nümayəndələrinin də işğaldan azad olunmuş ərazilərə səfərləri təşkil edilir. Bu səfərlər ilk növbədə Ermənistan tərəfindən işğal dövründə törədilmiş bu dağıntılar, varvarlıq əməllərinin diplomatik korpus tərəfindən də görülməsi və yerində bu faktlarla tanış olması xarakteri daşıyır. Digər tərəfdən isə bu 4 il ərzində cənab prezidentin rəhbərliyi altında işğaldan azad olunmuş ərazilərdə aparılan bərpa və quruculuq işləri və infrastrukturun qurulması, mülki əhalinin və məcburi köçkünlərimizin geri qayıtması üçün yaradılan bu ləyaqətli həyat şəraiti ilə tanış olmaq xarakteri daşıyır ki, bu da ümumiyyətlə dünya miqyasında Azərbaycan tərəfindən həyata keçirilən çox unikal bir bərpa quruculuq prosesidir. Bu səfər özü cənab prezidentin səfərinin izi ilə təşkil olunur. Bu artıq bir praktika ənənə halına almışdır ki, cənab prezident tərəfindən işğaldan azad olunmuş ərazilərdə həyata keçirilən bərpa quruculuq işləri və açılmış sənaye müəssisələri, yaşayış binaları və digər obyektlərin açılışından sonra diplomatik korpusun nümayəndələrinin də səfəri təşkil olunur və onlar da bu faktlarla yerində tanış olurlar. Təbii ki, diplomatik korpusun nümayəndələri də bu faktlarla tanış olaraq öz ölkələrinə məlumat verirlər və burada təbii ki, Ermənistan tərəfindən bu işğal dövründə törədilmiş dağıntılar, varvarlıq əməlləri, digər tərəfdən isə yerində real faktlarla tanış olurlar. Və bunlar eyni zamanda Azərbaycanın regionun transformasiyası və regionda sülh və bərpa quruculuq işlərinin aparılması konsepsiyası ilə yerində əyani sürətdə tanış olmaq xarakteri daşıyır. Azərbaycan Respublikasının suverenliyi tam şəkildə təmin olunduqdan sonra, yəni keçən il antiterror əməliyyatından sonra bərpa və quruculuq işləri işğaldan azad olunmuş ərazilərimizdə geniş miqyaslı bu fəaliyyətlər həyata keçirilir. Bir günlük səfərin ilk dayanacağı Ağdərə rayonunun Suqovuşan qəsəbəsi olub. Diplomatlar və hərbi attaşələr Suqovuşanda həyata keçirilən bərpa və yenidən qurma layihələri ilə əyani tanış olmaq imkanı qazanıb Suqovuşan istirahət parkına baş çəkiblər. Burada onlara bu qəsəbənin işğaldan azad edilən ilk yaşayış məntəqələrindən biri olduğu barədə məlumat verilib. Nümayəndə heyəti həmçinin əsas infrastruktur obyektlərində, o cümlədən Suqovuşan və Sərsəng su anbarlarında, eləcə də bu yaxınlarda istifadəyə verilmiş yuxarı vəng su elektrik stansiyasında olub. Kəlbəcər rayonunda isə onlar tarixi abidə Xudavəng manastır kompleksi ilə tanış olublar. Səfər Kəlbəcərdə yeni qəsəbə və təhsil kompleksinin tikintisinin gedişi ilə tanışlıqla yekunlaşıb. Diplomatlara həmçinin isti su mineral su zavodunda istehsal prosesi də nümayiş etdirilib. Bu səfər bu günləri ki biz gəlmişik, çox önəmli səfərdir. Nəhəng layihələr Qarabağ zonunda icra olubdur, yerinə yetirilibdir və inki biz gəldik, görüşdük, keçirdik burada və baxdıq, layihələrlə aşina olduq burada və önəmli layihələrdir burada. Qarabağ alın inkişaf eləy o zamandan ki işğal altından çıxıbdı və Azərbaycan alın inkişaf eləyibdi bu məntəqəni və bu zonanı və yaxşı layihələr burada yerinə yetirilir. Azərbaycan dövlətinin bütün bu əraziləri necə sürətlə yenidən bərpa etdiyi hər kəsi mütəssir eləyir. Həqiqətən heyrətamizdir. Hazırda biz məktəbin qarşısında dayanmışıq. Arzu eləyirəm ki, mümkün qədər tez bir vaxtda uşaqlar bu məktəbə qayıtsınlar. Eşitdi ki, artıq gələn dərs ilində bu plan icra olunacaq və uşaqlar qaydanda bura daha yaxşı yerə çevriləcək. Bütün Qarabağda dağılmış yerləri əvvəllər dəfələrlə görmüşəm. Biz gələcəyə baxmalı, bərpa işləri görüb sülh içində yaşamalıyıq. Bugün əlamətdar gündür. Beynəlxalq təşkilat, diplomatik təmsilçilər kimi birinci dəfədir Qarabağın bu hissəsinə gəlirik. Bizim üçün çox xoşdur ki, Azərbaycan rəhbərliyi burada möhtəşəm tikilləri, yeni layihələri, iqtisadi planları təqdim edir. Sizinlə birlikdə su elektrik stansiyasını gördük. Demək olar ki, yeni şəhər tikilir. Burada mədəni irsin qorunması üçün görülən işlərə də şahid olmaq çox xoş oldu. Biz mədəni ölkələr kimi ümumi dünyəvi mədəni irsi qorumalıyıq. Azərbaycan Türk mədəniyyəti nümunələri ilə yanaşı burada həm də xristiyan abidələrini qoruyub saxlayır. Biz manastırda olduq. O manastır indi dostluğun Azərbaycan xalqının müdrikliyinin rəmzidir.
Füzulidə, Laçında və burada gördüyümüz dəyişikliklər insanı mütəəssir edir. Rusiya üçün çox möhtərəm şəxs olan İlham Heydaroğlunun rəhbərliyi altında Qarabağın bu rayonunun bərpası üçün göstərdiyi səylər aydın görünür. Azərbaycanın tarixi torpaqlarına qayıdan vətəndaşlarına uğurlar arzulayıram. Bizim əlaqələrimiz çox yaxşı inkişaf edir. Bildiyiniz kimi 18-19 avqustda Vladimir Vladimiroğlu Putin bura səfər etdi. Mart ayında rəhbərliyin nümayəndələri gəldilər. Ötən həftə Rusiyanın kənd təsərrüfatı naziri gəldi. Eyni zamanda bizim ölkələrimizin Moskvada maliyyə nazirlərinin konsultasiyası oldu. Dünən Azərbaycanın baş nazirinin müavini Mustafayev Moskvada idi. O, Rusiyalı həmkarı ilə əlaqələrin növbəti mərhələdə inkişafı məsələlərini, geniş miqyaslı strateji layihələri müzakirə etdi. Bu layihələr imkan verəcək ki, ölkələrimiz bir-birinə daha yaxın olsun. Qeyd edək ki, Azərbaycandakı diplomatik korpusun nümayəndələri üçün mütəmadi olaraq işğaldan azad edilən ərazilərə səfərlər təşkil olunur.